Ermənistan-Azərbaycanla sülh müqaviləsi imzalanması üçün danışıqlar aparmasına və sərhədlərin delimitasiyası ilə bağlı komissiyanın görüşlərinə rəğmən yenə də Qarabağda fəaliyyətini davam etdirməyə çalışan separatçılara maliyyə yardım edir. Axaras xəbər verir ki, Ermənistan baş naziri Nikol Paşinyan 2022-ci ildə büdcədən Dağlıq Qarabağa 20 milyard dram, təxminən 40 milyon dollar əlavə vəsait köçürüləcəyini açıqlayıb. Təhlükəsizlik Şurasının iclasında çıxış edən Paşinyan bu vəsaitin yaşayış evlərinin tikintisinə xərcləyəcəyini qeyd edib. Stat. 2021-ci ildə Qarabağda yaşayanların bütün kommunal xərcləri, maaşları, həmçinin dövlət sektorundakı bütün ödənişlər Ermənistan büdcəsi hesabına həyata keçirilib. 2020-ci ilin noyabrından indiyə qədər biz Qarabağa 136 milyard dram, yəni 272 milyon dollar köçürmüşük və bu köçürmələri dayandırmaq fikrimiz yoxdur. O deyib ki, 2019-cu ildə Qarabağın büdcəsi 118 milyard dram, yəni 236 milyon dollar olub, bunun 58 milyardını, yəni 116 milyon dollarını Ermənistan ödüyüb. 2021-ci ildə isə 174 milyardlıq, yəni 353 milyon dollar büdcənin 128 milyardını, yəni 256 milyon dollarını Ermənistan ödüyüb. 2022-ci ildə isə 144 milyard dram, yəni 288 milyon dollar köçürüləcək deyə Paşinyan deyib. Qeyd edək ki, 2019-cu ildə Qarabağda yaşayan erməni əhalinin sayı 65 min civarındaydı. Vətən savaşından sonra isə Qarabağa Rus sülh məramlılarının köçürüb gətirdiyi əhalinin sayı 52,7 min olsa da, sonradan onların bir çoxu geri qayıtmışdı və hazırda Qarabağda separatçı törtöküntüləri 30 min, Azərbaycan isə 20 min civarında erməni yaşadığını bildirir. Erməni əhalisinin sayı ən azı 2 qat azaldığı halda maaş, kommunal xərclər və s. üçün Ermənistan büdcəsindən 2 dəfədən də çox vəsait ayrılması ciddi suallar yaradır. Belə ki, vəsaitlərin böyük hissəsini silah və qanunsuz silahlı birləşmələrin saxlanılmasına xərcləndiyi ehtimalı olduqca yüksəkdir. Müqayisə üçün deyək ki, 350 min əhalisi olan Naxçıvanın büdcəsi 500 milyon manat civarındadır.